Hoş gördük hamınızı. Saz söz akşamı bugün yine de Dastan Karvanı'ndan sizlere konak gelip İbrahim Dastan'ını təqdim edəcəyik. Bu Dastan nağıl mənşəli bir xeyli dərəcədə didaktik nəsihətimiz ruhda olan bir Dastandır. Şübhəsiz ki, Dastanın içərisindəki hadisələrdə dramatik keyfiyyətlər də olduqca çoxdur. Bir neçə qat epik mənzərələr var. Bir hadisədən digər hadisə doğur və yaxud bir epik məkandan digər epik məkana keçilir. Bunlar hamısı teatral təqdimat üçün olduqca əhəmiyyətlidir, şübhəsiz. Və biz bugün çox maraqlı dastan ifaçıları dəvət eləmişik. Xatırlayırsınızsa da bir neçə həftə bundan əvvəl biz elə aşıqları çağırmışdıq, efirdə az görünürdü o aşıqlar. Gəncəli Babayevi xatırlayacaqsınız. Ədalət Almanmədovu da xatırlayacaqsınız. Mən xüsusən o vaxt qeyd elədim ki, bu aşıqların bizim bu verilişə gəlməsində səbəbkar Ələkbər Ələkbərovdur, Ustad Balabançımız, o da buradadır. Və orada biz bu qərara gəldik ki, Gəncəli Babayevin diksiyası, danışıq tərzi, təqdimat manerası ustadları xatırladır və məlum oldu ki, o böyük bir ustadın yadigarıdır. Qardaşxan Mehdiyevin, Qardaşxan Mehdiyevə məxsus keyfiyyətlər, xüsusən dastançılıq keyfiyyətləri onun ifasında da görəcəksiniz, adamın çox ürəyindən xəbər verəcək. Mən istəyirəm ki, bugün bir daha onları salamlayaq, yeni gəliblər. Mən istədim Gəncəli Babayevdən dedi İbrahim Dastanını danışaram. Bu maraqlı bir dastandır. Mən bu dastanla tanışam və bilirəm ki, aşıqların repertuarında olan bu dastan bir xeyli variantlar şəklində ayrı mühitlərdə də var. Məsələn, Adı Gözəl və Aslan Şah dastanında olan xəttin bir xeyli hissəsi bu dastanda da var. O mənada İbrahim Dastanı ilə Adı Gözəl Dastanının içərisində bənzərlikləri görəcəksiniz. Amma bununla bərabər buradakı poetik maneralar, hadisələrin təqdimat mənzərələri xeyli dərəcədə də fərqlidir. Gəncəli Babayev də ustad bir aşıqdır. Onun təqdimatını da görəcəksiniz ki, o böyük ustadından, Qardaşxan Mehdiyevdən əxs elədiyi incəlikləri nə şəkildə təqdim eləyəcək. Bu dastan qat-baqat epik məkanları olan, qat-baqat epik süjetləri olan bir dastandır. Onu da görəcəksiniz. Gah görəcəyik ki, bir qardaş sədaqətini, qardaş məhəbbətini ifadə eləyən xətt baş alıb gecir. Gah da görəcəyik ki, elə doğrudan buta verilmiş bir mənzərə var. Bir aşıq digər məşuqla buta alır və onun arxasınca gelir. Amma bütün bu çox planlı, çox yönlü, masdabı böyük olan hadisələr son olaraq xoş bir yekunla ortaya gəlir. O mənada görəcəksiniz ki, dastanı dinləmək və ondan zövq almağa ehtiyac çoxdur. Mən bir daha hamınıza təşəkkür edirəm ki, bu ustadın danışacağı dastanı dinləyəcəksiniz. Mən dinləmişəm Aşıqlar Birliyində. Dastanı dinlədik və belə məlum oldu ki, mükəmməl bir dastandır. Ən müxtəlif dastanlardan bura gəlmiş ünsürlər də var, poetik mətinlər də var, melodik incəliklər də var. Amma bununla bərabər bu dastan ilk dəfədir ki, efirə çıxır. Yəni, Azərbaycan televiziyası özünün fonduna bu dastanı daxil edir. Yəqin ki, tamaşaçıların hamısının ürəyindən olacaq. Orasını da deyim ki, bizim hazırladığımız dastanlar tamaşaçılar tərəfindən çox böyük məhəbbətlə, rəğbətlə qarşılanır. Aşıqlar Birliyinin Azərbaycan televiziyasına yönələn yüzlərlə zəng, məktublar onu göstərir ki, bu dastanlara məhəbbət böyükdür. Və bu səbəbdən də biz bu sıradan olan dastanlarımızı davam elətdirəcəyik. Vaxtı çox almadan istəyirəm ki, meydanı aşqlarımıza verək, başlansın dastanımız, İbrahim dastanını. Ustadlardan qayda qanun budur. Biz nağıl deyəndə, dastan deyəndə, ustadnamə deməliyik. O idi ki, deyir ki, atadan, anadan tərbiyə almaq. Evladına qüdrətdimi? Qüdrətdir. Səadətdir böyük yolu saxlamaq. Bu da böyük hörmətdimi? Hörmətdir. Mətləb bilər söz mətləbi arayan, yarasını təbib əli sarayan, oğul qızdan, yar yoldaşdan yarayana, dünya sizə cənnətdir mi? Cənnətdir. Hər düşən axşama açılar səhər, insanda xoş sifət olar, xoş təhər, minnətli pulovdan minnətsiz zəhər, qanan üçün şərbətdir mi? Şərbətdir.
Gözlerinden muraz bahşa gelerse, tülek terlan bir de daşa gelerse, sözün beğenli hoşa gelerse, şemşir elde fırsatdı mı? Fırsatdı. Ustadlara rahmet, size erz ile kulluğunuza Kandahar şehrinde Bilal Şah'tan. Azlarım, ustadlar böyle söylüyor ki, Bilal Şah öz dövründe, zamanasında çok adaletli, merhametli bir şah olup. Xalqına yanan, el oba hamısı bu şahdan razı olub. Bilal şahın da bir cüt oğlu var idi. Birinin adı Aslan, o birinin adı İbrahim idi. Vaxt dolandı, günler keçdi. Bəli, bir gün yaranan, bir gün köçəcək deyiblər. Bilal şahın xanımı dünyasını dəyişdi. Bu gündən biraz çətinliklər yaşandı. Doğrudan da şah bütün günü qəmgin oldu. Evlatlarını bir qariya tərbiyəsini tapşırdı. Amma deyərlər ki, şah get-gedə qəzəbi artdı şahın, başladı əyalətə, rəiyyətə zülüm eləməyə. Aqsaqqallar fikirləşdi, bu şah belə deyildi. Bir ağıllı aqsaqqal ortaya çıxdı, dedi ki, bəs şahı evləndirmək lazımdır. Gəldilər şahın yanına, Qibləyi aləm sağ olsun. Bir məsləhətə gəlmişik. Şah dedi, buyurun. Aqsaqqallar çox böyük hörmətlə qarşıladı. Aqsaqqallar məsələdən şahı agah elədilər. Deyirlər şahım, bir kişiyə bir qadın lazımdır. Evlatların tərbiyəsini davam eləmək üçün analıq da olsa lazımdır. Məsləhətimiz gəlmişik ki, razılıq verəsiz, sizi öyləndirək. Bəli, şah aqsaqqalların sözünü yerə salmadı. Vəzir qalxdı ayağa, dedi, mən eşitmişəm ki, bu yaxınlarda Misir şahı dünyasını dəyişib, onun xanımı duldu. İcazə versəniz, şahımın razılığı olsa, mən gedib o xanımı gətirərəm. Bəli, şah razılığını bildirdi. Vəzir bir neçə adamla yol başladı Misirə. Söhbət uzundu, aşıq dili yürək olar. O məqama çatdı ki, Xanımı da götürüb gəlir vəzir. Bu tərəfdən İbrahim ilə Aslan fikirləşdilər ki, analıq da olsa gedək qarşılayaq. Elə oba bizə nə deyər? Bəli, analıqlarının qarşısına çıxdılar. Həmən bu xanım gördü ki, bir cüt gözəl oğlan gəlir. İlahi elə bil xoş saadında bunları yaradıb. Xanım öz-özlüyündə belə fikirləşdi ki, yəqin ki, bu oğlanların biridir mənə. Elçi gələn. Nəhayət sən saydığını say deyiblər, qoy görək fələhinə sayır. Gəldilər şahın sarayına, xanımı öz otağında əyləşdirdilər. Axşam oldu, xanım baxdı, gördü ki, bir nurani qoca içəri daxil oldu. Xanım sual etdi, mənə sənə mi gətiriblər? Deyəndə şah dedi, bəli. Bəli, əzlərim. Gecəni yatdılar, sabah üzünüzə xeyri ilə açılsın. Sabah açıldı, qarı Aslanla İbrahimi gətirdi analıqla tanış eləməyə. Analıq baxdı gördə, dünən kəcavənin qarşısına çıxıb bunu qarşılayan oğlanlardır. Məsələdən agah oldu ki, şahın evlatlarıdır. Bəli, bu xanım görən kimi İbrahimə bir könüldən min könüllə aşıq olur. Öz ürəyində saxlayır. Bir gün İbrahimdən sual elədi ki, oğul, atanın otağı elə budur mu? Dedi, yox, anayı mehriban, atamın 40 otağı var. Oğul, məni gəzdirə bilərsən o otaqları? Dedi, bəli. 39 otağı gəzmişdilər. 40-cı otaqda içəri daxil olan kimi həmən bu analıq qapını bağladı. İbrahimə dedi ki, bilirsən nə var? Sən mənim olmalısan. Deyəndə, İstədi ki, İbrahimə əl atsın, İbrahim bu analığın gözünün üstündən bir şillə vurur, qaçır. İbrahim qaçan kimi xanım fikirləşdə, gedəcək şaha xəbər verəcək, o idi ki, özünü tez yetirdi şahın yanına. Ayə, zalim oğlu zalim, bəs sən deyirdi ki, mənim belə tərbiyəli evlatlarım var. Bəs İbrahimin gözü mənə düşüb, hələ biz otaqları gəzəndə istədi ki, mənə əl atsın. Deyən kimi şah qəzəblənir, cəllat, cəllat hazır oldu. Buyur, qibləy aləm, dedi cəllat,
Aslanla İbrahim'i aparırsan dar ağzından asırsan. Deyəndə bütün şahın sarayı alem karıştı birbirine. Vəzir bir yandan, vəkil bir yandan. Hamısı bu işe məhtəl qaldılar. Vəzir dedi şahım, evlat içkisi pis olar. Siz onu astırarsınız, sonra bu dərdə qəmə dözməyəsiniz. Yaxşısı budur ki, onları ölkədən çıxardıb sürgün eləmək lazımdır. Bəli, vəzirin bu ağıllı fikri şahın beyninə batdı. O idi ki, cəllatlara əmr elədi. Xəzinədən hərəsinə bir qiymətli daş verirsən, aparıb ölkədən çıxardırsan. Belə də oldu, xəzinədən bir qiymətli daş götürdü hərəsi. Bəli, əzlərim, yolda cəllatlar bunları aparanda aslan cəllatdan xahiş elədi ki, bizim anamızın qəbrindən bir vidalaşmaq arzumuz var. Onu yerinə yetirməkdə bizə kömək olasınız. Cəlladın yazığı gəlir, İbrahimlə aslanı analarının qəbir üstünə döndərir. Götürür burada, görək, bir dilqəmi havası ilə, anaları ilə necə vidalaşırlar, biz deyə eşidənlər var olsun. Son dəfə görüşə boy boy. Neyim eyim elə gəlmiş yana, yetimliyinə şeydi bu yan olama. Abelən ey belə bilənlər bilər, onu sən olandan ey bilmiş yana. Belə göz alaqlar, gözlərin ey göz alaqlar. Qoy mənin ey belə göz anam, ağlasın ol anam göz alaqlar. Ceyranım, terlanım. Yetim balaların huzurundadır. Son dəfə görüşə gəlmiş yana. Yetimlik nə şeydi bilənlər bilir, onu sən öləndən bilmişik ana. Vətəndən getməyə verdilər fərman, getməsək edərlər qanımıza qaltan, gəlib evimizə girəndən şeytan, nə danışıb, nə də gülmüşük ana. Görək, o bir bəndin necədir, yenə dilqəm ilə. Aslan İbrahim'in əbələm, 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 sinəsi dağlı gəlmişik hüzrünə neynəm. Eləmək qollar bağlı, dünya yaranıqdır, bay, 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 öləm. Eləmək qaralın ağlı, güllərdə qalmışıq anam. Elə qazanaylar, o diyanaray, belə qazanaylar. Qürbətdən ölən kəsinə qardaş, qəbrini qazanaylar, gedən ayaqlar qalan. Aslan İbrahimin sinəsi dağlı, gəlmişik hüzuruna qolları bağlı, dünya yaranıbdır, qaralı, ağlı, qaranlıq günlərdə qalmışıq ana. Sözlərin tamam eləyib, anaları ilə vidalaşırlar, cəllatlar bu iki qardaşı ölkədən çıxardır. Ta gəlib çıxırlar Misir torpağına, cəllatlar deyir ki, buradan belə öz işinizdir. Geri qayıdırlar, aslan İbrahimə baxanda biraz böyüdü, biraz fərasəti İbrahimdən daha çox idi. Baxdı gördü, uzaqda bir
kent görünür. Belə nəzərdə tutdu ki, yaxınlaşdınlar bu kəndə. Bəlkə burada bir acıqədən bir şey taparlar, ya bir qalmağa bir yer eləyələr. Gəldilər, çatdılar, gördülər, burada nə kənd yoxdur, nə şəhər. Bura böyük bir məzarlıqdır. İçərisində bir kümbəz var, daxil oldular kümbəzə. Aslan İbrahimə dedi ki, qardaş, sən burada dur. Yəqin ki, belə bir məzarlıqın bir şənliyi də olar. Yaxında bir şəhərdən, kənddən bir şey taparam, biraz acıqa gətirərəm. Razılaşdılar, İbrahim burada qalmaqda olsun. Aslan getdi. Aslan get ha, get gəldi, çıxdı Misir şəhərinə. Bəli, əzlərim, baxdı, gördü ki, böyük bir yığıncaqdır. Cəmaat hamısı durmadan bura axışır. Yaxınlaşdı bir axsaqqaldan soruşdu ki, baba, cəmaat bura niyə topalaşıb? Dedi oğul, Misirin şahı yaxınlarda dünyasını dəyişib. İndi cəmaat burada özünə şah seçir. Aslan fikirləşdi, nə yaxşı oldu. Gözləyərəm şah seçilər, mən də öz dərdimi deyərəm, bəlkə mənə bir kömək eləyər. Bəli, cəmaat quş uçurtdu, quş dövrə vurdu göydə, gəldi, qondu aslanın başına. Hamı gülüşdə, bu əcnəbi bir oğlandı, bundan bizə şah mı olar? Deyib, aslan döyə-döyə aparıb saldılar bir daxmaya. Təzədən quş uçurtdular. Quş yenə göydə bir neçə dövrə vurub, gəldi özünü həmən daxmanın bacasından saldı içəri. Quşun arxasınca gəldilər, baxdılar, gördülər, quş qonub aslanın başına. Aslan deyir ki, ey Allahın heyvanı, mən elə qismət olsa öz yerimdə şah oğluydum, Bilal şahın oğluydum, mənə şahlıq qismət olsaydı öz vətənimdə torpağımda olardım. Nəyə gəlib mənim başıma qonursan? Deyəndə, buradan bu adamlar eşitdi aslanın sözlərin, qayıdıb gəlib cəmaata bildirdilər ki, sən demə, bu oğlan, bu əcnəbi oğlan şah oğludur. Aqsaqqallar irəli durdu, belə qərara gəldilər ki, aslanı şah seçdinlər. Dedilər, ta yaxşı, şah oğludur, şahlıqdan məlumatı var. Bəli, aslanı taxta çıxartdılar, şah seçdilər. Aslan bir neçə gün burada başı öz işlərinə qarışır. Sizə kimlə deyim? İbrahimlə. İbrahim baxdı, gördü, qardaş gəlmədi. Bir neçə gün keçdi, acdıq. İbrahimi əldən salmışdı. Çıxdı kümbəzin üstünə, uca bir səslə qardaş deyib fəryad elədi. Qardaşı, qarlı dağdan qardaşı. Heç kim əvəz eləməz bu dünyada qardaşı. Belə bir bayatı çəkdi və aslan bu səsi eşidəsi deyildi. Yaxınlıqdan Ziyad Haramı öz dəstəsi ilə bərabər keçirdi. Baxdı, kümbəzin üstündən bir səs gəlir, yaxınlaşdılar. Gördülərə, cavan bir oğlandı, gözəl, göyçək. O saat Ziyad Haramının dəstəsindən haramların biri irəli durdu. İstədi ki, İbrahimi qılıçdan keçirsin. İbrahim ağladı. Ziyad Haramı yaxın durdu. Oğul, niyə ağlayırsan? Səni bura kim gətirib? Dərdini bir söylə. İbrahim başına gələnləri danışmamışdan əvvəl gördü ki, haramının o birisi elə hazır durubdur. İbrahimin boynunun qılıçına vurasıdır. Bəli, haramlar da burada yol kəsib, adam soyardılar və insanların qanından, yağından dərman düzəltdirərdilər. İbrahim qorxdu ki, haramı bunu vuracaq, götürür burada bir ağır şəhərli havası ilə. Görək, haramı başına necə yalvarır, biz deyək, eşidənlər var olsun.
başına döndüğümüz ayıt haramı. Öldürmen Allah'a bağışla beni. Öldürmen Allah'a bağışla beni. Bağlamaz mı yaramı? Öldürmen Allah'a bağı. La beni ay derdin almay derdin almay derdin almay derdin almay. Öldürmen Allah'a bağış la beni. İbrahim deyir ki, başına döndüyüm ziyat haramı. Öldürme Allah'a bağışla məni. Qardaş gəlib bağlamaz mı yaramı? Öldürme Allah'a bağışla məni. Bahar oldu, dağ çayları bulanı. Göz göz olan yaralarım sulanı. Qardaş gəlib bu kümbəzi dolanı. Öldürme Allah'a bağışla məni. Haramının ürəyi yuxaldı. Fikirləşdi ki, belə bir gözəl oğlana qıymaq olmaz. Götürü görək təxəllüsündə necə deyir, biz deyək eşidinlər var olsun. Adım Sibay, el olsun bana ey sedayam. İbrahim'im bu deryaya adayam, adım çıb El Osman'a sedayam, Bilal Şah oğluyam, bir şahzadayam, öldürme Allah'a bağışla beni. Söz tamama yetişir, ziyat haramının yazığı gelir. Dəstə üzvlərinə deyir ki, indiyə qədər bir belə adam öldürmüşük, bir dənə bu uşağı öldürmək əlim gəlmir. Elə bunu mən özüm oğulluğa götürürəm, aparıb özüm bu İbrahim'i mən saxlayacağım. Deyəndə haramı dəstə üzvləri hamısı razılaşdı. Bəli, İbrahimi aparmaqda olsun. Sizə kimdən xəbər verim? Aslan Şahdan. Aslan Şah fikirləşdə, başım bu boyda işlərə qarışıb, qardaş yaddan çıxıb. Bəli, yatdı yuxuda gördü ki, İbrahim deyir ki, zalim oğlu, adam da qardaşını unudarmı? Bəs sən nə vaxtı getmisən, heç bir məni yadına salmadın. O saat dəli kimi oyandı şah, vəzirə əmr elədi, qoşun düzəlsin. Vəzirlə bərabər qoşun cəm oldu, gəldilər həmən məzarsana. Şah əmr elədi, qoşun dayansın kənarda, vəzirlə bərabər daxil oldu həmən kümbəzə, haradakı İbrahimi qoymuşdu. Bəli, əzizlərim, Aslan Şah baxdı ki, İbrahim yoxdur kümbəzdə. Götürü görək məzar sandıqdan
Qardaşını necə xəbər alır? Burada bir qaytarma bahasından ay balaması. Çəkilsin başın Elə nazar sandır İbrahimin ay neynadı Elə yatılsın kərpizinə Belə dağılsın daşın Nazar sandır İbrahimin Rahimin ay neynadı Alçaqdan uzaya çəkilsin başın Nəzar sandıq İbrahimin neynadı Atılsın kərpicin, dağılsın daşın Nəzar sandıq İbrahimin neynadı Götürü görə o bir xanəsi necə soruşur Yenə qaytarmayın alın. Gəli belə qalalar içindən azalım, belə məhkəm qalasam, İgitlər başına yaman bela sana. Qalalar içində möhkəm qalasan, yiğitlər başına yaman belasan, qarğamıram sən viran qalasan, məzar sandıq, İbrahim neylədin? Aslan Şaham, qəm evində yatmışdım. Dərdə qəmə mən də yaman batmışdım. İbrahimi burada qoyub getmişdim. Məzar sandıq İbrahimi neynədi? Vəzir soruşdu ki, qibləy aləm İbrahim kimdir? Kimi soruşursan burada? Şah vəzirə cavab vermir. Nəhayət ki,
məzarsından ayrılıb gəlirlər. Şah taxtına çıxan kimi əmr eləyir. Əmr eləyir bütün şəhərin girişinə, çıxışına, mehmanxanalara, yeməkxanalara. Qərib qonaq görərsiniz. Qərib bir adam görərsiniz. Ondan heç kim pul almasın. İncitməsin. Birbaşa şahın hüzuruna, yəni mənim hüzuruma gətirsinlər. Və deyərlər ki, Misir dəryasının bir paşası var idi, Cavidan paşa. Şah ona əmr elədi. Dəryadan kim keçsə bir manat almarsan. Sağ salamat keçirərsən. İbrahimin nişanını dedi bəzi yerlərdə. Nəhayət şah burada işində olsun. Əzizlərim, söhbət o yerə yetişdi ki, sizə deyim İbrahimlə. İbrahim başına nə gəldi? İbrahim məzar sandıqdan aralaşandan sonra, yəni haramı başı İbrahimi aparandan sonra gecə yatdı, vayqey aləmdə gördü ki, Herat şəhərində Fətəli xanın qızı Hürnisə xanımı buna bita verdilər. Və eləcə də həmin gecə İbrahimə buta verən ağa Heratda Hürnisə xanıma da o badəni çizdirir, İbrahimi Hürnisəyə buta verir. Bəli, İbrahim burada qalmaqda olsun, əzizlərim. Söhbət o yerə yetişdi ki, bir gün bu haramı dəstəsinin üzvləri belə qərara gəldilər ki, Ziyad haramı bizə başçılıq eləyirdi, xeyli qazancımız var idi. İndi o uşağı oğulluğa götürəndən sonra İbrahimi, bizim qazancımız da kəsilib. Belə qərara gəldilər ki, İbrahimi öldürsünlər. Bəlkə onda Ziyad haramı qoşula dəstəyə başçılıq eləyə. Belə də olur, əzizlərim, dəstə üzvləri, bu haramı dəstəsinin üzvləri baxdılar ki, bir onbası batıq qarı gəlir, yaxınlaşdılar, qar nənə, sənə bir xeyli pul verək. Onu da deyim ki, ustadların söylədiyinə görə elə həmin qarının sifətindən şər, böhtan yağardı. Dedilər, qar nənə, sənə bir qədər qızıl pul nə qədər istəsən verəcəyik. Ziyad haramın öyündəki o oğlanı İbrahimi öldürməkdə bizə kömək eləyəsən. Dedə, mənim gözüm üstə o nə şeydi ki, qarın ananın əlində. Bəli, qarı pul aldı, özünü yetirdi Ziyad haramının evinə. Gəldi qapını döyəndə Ziyad haramının xanımı Şəkər xanım qapını açdı. Qarın ananı, niyə keçmirsən içəri? Dedə, içəri keçməyə heç nə yoxdur. Keçməklik bir iş yoxdur. Bütün şəhər sizdən danışır. Qar nənə nə danışırlar? Deyir o sizin evinizdəki o yetimçə, o İbrahim. Bütün şəhərdə hamıya deyibdi ki, mən Ziyad haramını öldürəcəm, onun xanımı Şəkər xanım alacam. Şəhər sizdən danışır. Bu xanım az qaldı ki, ürəyi partlasın, bilmədi neynəsin. İbrahim ilə Ziyad haramı ovdaydı. Gözlədi ki, axşam ovdan gələn kimi İbrahimi öldürtdürəcəm. Bəli, axşam düşdü, Ziyad haramı İbrahim ilə bərabər gələndə, adəti üzrə İbrahim qaçdı getdi, analığı ilə görüşsün, Şəkər xanımla görüşsün. Qapının ağzına keçəndə baxdı ki, bunlardan bir qarı çıxdı. İbrahim bilmədi bu kimdir. Ancaq keçdi içəri, analığına salam verdi, salam anacan. Gördü, analıq salamı almadı. Dedi, anacan, salamı niyə almırsan? Qarı dediklərin hamısını Şəkər xanım İbrahimə danışdı. Aya dedi, biz sənə pislik elədik, səni gətirdik, biz oğulluğa götürdük. Sən indi orada burada deyibsən ki, Ziyad haramını öldürəcəm, onun xanımından evlənəcəm. Deyəndə İbrahim bir söz tapmadı, başladı ağlamağa. Bu dəmdə Ziyad haramı gəldi içəri. Salam elədi, gördü ki, xanımı salamı almır. Səbəbini soruşanda başladı, qarı dediklərin hamısını naql elədi Ziyad haramıya. Dedə, bu bic oğlu bici gətirdin bizim evimizi dağıtmağa gətirmsən. Bəs bu, bütün şəhərdə belə bir şayə yayıb. Bəli, Şəkər xanım
Ziyad Haramiya dedi ki, bunu öldürməlisən. Əlaçsız qalan Ziyad Haramı İbrahim'i öldürmək qərarına gəlir. Qoydu atın tərkinə, yol başladı. Gələndə yolda dedi, mən səni o məzarsızlanlıqdan götürdüm, gətirdim. Gördüm ki, haramlar da səni öldürmək fikrində idi. Bəs niyə mənə bu pisliyi elədin? Deyəndə ağladı, atəyə mehriban. Mənim bir günahım yoxdur. Oğul, bəs evə girəndə kimi gördün? Dedi ki, bizdən bir qara çıxdı. Bəli, Ziyad Haramı o saat fikirləşdi ki, xata burada qaradan keçib. İbrahim'i gətirdi, həmən götürdüyü kümbəzə, məzarsızlanlığa. Qoydu burada, İbrahim, sən burada dur. Mən gedirəm indi o qarını tapıb gətirəcəm. Günahkar qarıdırsa, qarının vəziyyətini özün burada görəcəksən. Yox günahkar, sən olsan sən öldürməliyəm. İbrahim razılaşdı, Ziyad Haramı getməkdə olsun. Biraz keçmişdi, İbrahim yatdı, yuxuladı. Bir də öz butasını gördü. Ürəyi qubar elədi. Yuxudan dəli kimi oyandı. Fikirləşdi, hə, mən burada Ziyad Haramını niyə gözləyirəm? Günahım olmuyor, olmuyor, gələ məni öldürə. Qarı ona nə deyər, nə deməz, bilmək olmaz. Bəli, yol başladı birbaşa Herat şəhərinə. Öz butasının dalıcan. Bir xeyl gəlmişdi, bir ağacın altında oturdu ki, biraz dincin alsın. Gördə, karvan gəldi, yetişdi. Dəvənin üstündə bir saz var. Bəli, İbrahim xocadan xahiş elədi ki, o sazı olarmı? Verəsən, mən sazla deyəm. Xoca sazı verdi. İbrahim burada bir İrəvan çuxuru havası ilə görək. Nə deyir, tərəfindən ərz eləyək, eşidənlər var olsun. Başına döndüyüm Bəzirgən xoca, xoca bir yer deyim, ver nişan barı. Hə, malın qismət olsun, gedəsən haca, xoca bir yer deyim, ver nişan barı. Xoca başa düşmədi, İbrahim nə deyir? Dedi, oğul, qulaq as görüm. Yeah.
da yardım almay da yedin oğlum. Hoca der, başına döndüğüm gülüzlü oğul. Oğul sen adın de ben nişan verim. Alışıp oduna büryan olduğum. Oğul sen adın de ben nişan verim. İbrahim cevabında deyir. Deryalar içinde derin adadır. Sağlar içinde dürlü beladır. Herat şehrinde bir hanzadadır. Hoca bir yer deyim. Ver nişan bari. Hoca cevabında deyir ki, ben gelende eyvanında durmuştu. Ağzında helge bir çek kurmuştu. Frengi gaysıyla telim vurmuştu. Oğul sen adın de ben nişan veririm. İbrahim görək cevabında. Yine burada bir İravan çukuru havasıyla necədir? Tərəfindən ərz eləyək, eşidənlərə can sağlığı. İbrahim'im şirin canından bezerim. Dersimi okuyup özüm yazarım. Ha ne müddet yarı sorakına gezerim. Koca bir yer değil. Ver nişan bari. İbrahim götür göre nece deyir takalısından. Hocaların gözüdür, aşkların söhbətidir, sözüdür. İndi bildim Fəthi Əli Xan qızıdır. Oğul, sən adın de, düz nişan verim. Bəli, Xoca İbrahim'i qoyur dəvənin üstünə. Yol başlayırlar, bunlar gəlməkdə olsun. Hürüsə xanım yatdı yuxuda gördü, İbrahim gələcək.
yanındakı kızları çağırdı. Kızlar, size bir hoş haberim var. O saat kızlar ordu kimi düzüldü, hazır oldu. Gözlüyorlar göre ne haber olacak? Dedi kızlar, İbrahim gelecek. İbrahim'in gelişini kim bana birinci müjde verse, bu boynumdaki bu bahalı kızıl boyun bağını ona vereceğim. Böyle bu dəstənin içinde köh kızlar var idi. Ay balamansı, lətifəs səndən uzaq. Kızlar yuxusuna haram qatdı, ama gecenin yarısına kimi dözə bilmədilər. Burada bir arıq kız var idi. Barmağını kəsdi, duz bastı barmağına. Savağı diri açacağım. Gözləyəcəm. O boyun bağını almasam, anamın südü bana haramdır. Bəli, belə də elədi. Çox inatkar kızıydı, gözlədi. Sabah açıldı, üzünüze xeyri sabahlar açsın. Baktı gördü karvan gelir. Üstünde elə bir gözəl oğlandı ki. Öz özünə dedi, mən bu boyun bağını ne inirdim? Elə bu oğlan yaman xoşuma gəlib. Amma fikirləşdi ki, yox, bunlar bir-birinə butadı. Qaçdı o saat Hürnisə xanımın yanına xəbərə. Uşduluq verdi, boyun bağını aldı. Karvan geldi. Hürnisə xanımın eyvanının yanından keçir. El yolu buradandı. Keçəndə Hürnisə xanım Xocadan xahiş elədi. Xoca dedi, o çiğni sazlı gedən oğlana sözüm var. Bir anlıq karvanını əyləməyi xahiş edirəm. Xoca baxdı, gözəl göçək bir qızdı. Amma ağ örpəyi attı üzünə. Dedi görə İbrahim məni tanıyır yoxsa yox. Bəli, xoca karvanı əylədi. Götürür burada. Hürnisə xanım. Görək, İbrahimə nə deyəcək? Ay balabansı. Bəli, bəli. Sən aqsaqqalsan, indi burada Hürnisə kim olsun? Aşıq, bizim bir cavan oğlan görürüm yaxşı aşıqdır. Elə Hürnisə elə bizim bu aşıq olsun, da olar? Mənə deyirəm, nətər məsləhətdir. Ay, istə, vaxt olar, mən İbrahim olaram. İnşallah, inşallah. İnşallah. O zaman gələrsən də İbrahim olarsan. Götürür burada bir Təbriz gəlailəsi ilə. Görək, necədir? Biz deyək, siz var olun. Sadlı gedən oğlan, oğlan gəl bəri, gəl bəri. Hə, məni dərdə salan oğlan, oğlan gəl bəri, gəl bəri. Deyəndə İbrahim tanımır, amma işarədən qandı ki, bu xanım İbrahimə sözü deyir. Götürür burada İbrahim yenə Təbriz gəralisinə. Nə desin, biz deyək eşidənlərə can sağlığı. Duran gözəli
Bran gözel kaydıf deyla bilmərəm Kaydıf deyla bilmərəm Layla layla Bir yarım var senden gözel İbrahim cevabında deyir ki, eyvanında duran gözel, qayıdıp gələ bilmərəm. Bir yarım var səndən gözel, qayıdıp gələ bilmərəm. Bəli, əzizlərim, dastanımızdan xəbəri olanlar, ustadlar da bilir ki, burada değişmeler çoxdur. Biraz yığcam eləyirik. Xoca bu hər iki gənci burada qoydu, öz kervanını yola saldı, çıxdı getdi. Burada bir neçə qatar değişmə də var. Yəni, vaxt baxımından biz onları körpü salırıq, üzr istəyirəm hər bir kəsdən. O elə çatdı ki, sonda Hürrüsə xanım örfək başından götürəndə İbrahim tanıdı. Hər iki aşık məşuq görüşdülər, həm söhbət oldular. Hürrüsə xanım İbrahimə dedi ki, sən şəhərin kənarında bir elə bir yer tap, qal atam bilməsin, hələ ki belə gözləyək. Elə də oldu, İbrahim gəldi bir halvası Musa adında halvasıya nökər olmaq təklifini verəndə Halvası dedi, oğul, səndən çox xoşum gəlir. Oğulluğa götürürəm, işləyək. Varım dövlətim də sənindir. Bəli, əzizlərim, aşıq dili yürək olar, söhbət o yerə yetişdi ki, sizə kimlə deyim, İbrahim burada qalmaqda olsun. Dağıstan mahalında Şəmi Qaradan. Şəmi Qara Süleyman xanın qızına aşıq olmuşdu. Amma Süleyman xan qızla Şəmi Qaranın arasında yaş fərqi böyük olduğuna görə Danlamışdı Şəmi Qaranı. Amma Şəmi Qara fitnə, hilə işlədib. Demişdi ki, mən qızı oğluma istəyirəm. Dedi onda oğlunu tap gətir. Oğlunu gətir. Bəli, bizdə adətdir. Qız oğlan, oğlan qızı görməsi olmaz. Bəli, Şəmi Qara neynəsin? Oğlu yox, bir kəsi yox. Düşdü oğul axtarmağa. Nəhayət söhbət uzundur. Gəldi, halvası Musanın dükanına çıxdı. Baxdı gözəl bir göçək oğlandı, dedi elə bunu tora salıb apararam. Onu da deyim ki, Şəmi Qara əfsun oxuyurdu. Hiləni, fəndi yaxşı bilirdi. Bir qədər halva alıb, xocadan, halvası Musadan xahiş elədi ki, bu uşaq bunu mənə kömək eləsin karvana qədər. O adla uşağı çıxartdı kənara, İbrahimə tilsim oxudu, qoydu sandığa götürdü, apardı Süleyman xanın üzrünü. Süleyman xanın yanına çatanda dedi xan sağ olsun. Oğlum budur. Vaxtı gördü Süleyman xanın iki oğlu var. Heç bunun əlinə su tökməyə yaramaz. Bəli, mən razıyam dedi. Qızımı verirəm. Qız da gəldi, oğlanı gördü. Bir könüldən min könülə aşiq oldu. Bunlar burada, Süleyman xan burada toy eləyir. Bunları yola salır. Bəli, Frəngistana yol başlayırlar. Gəl ha gəl, gəldilər, çatdılar. Şəmi Qara fikirləşdi ki, hilə işlətsin. Frəngin xanı əzazil adamdır. Frəngin xanına desin ki, bu nökərim nə qədər arvad allam hamısını ərimdən alır. Belə də olduq. Frəngin xanının üzrünə gəldi. Dedi, xan sağ olsun, bir qayda qanun yoxdur mu? Dedi, nə qayda qanun? Dedi ki, bəs bu nökərim belə-belə. Aldığım arvadların hamısını alır əlimdən. O saat əmr elədi, nökərin boynu vurulsun. Deyəndə Xeyransa xanım irəli yeridi. Ağladı, dedi xan sağ olsun, mənim bir kəlmə sözüm var. Olar mı onu deyim? Götürür burada bir oğuz oğlu havası ilə. Xana necə xahiş eləyir, xanın rəhmi gələcək mi yoxsa yox? Səni deyib gəlmişəm Elə yalaş sana qaldı Frəngin xanı Yorlamay budum aymalı Ey qala
Hasanlar yazına gayb ala kahmar bir şam. Telaş sana kaldı frenci halı. Cimalı, canalı. Sana kaldım frenci halı. Uzaq eldən səni deyib gəlmişəm. Əlaş sana qaldı Frəngin xanı. Mən səni özümə qəhmar bilmişəm. Əlaş sana qaldı Frəngin xanı. O biri xanəsin Frəngin xanı belə deyir. Canım qurban İbrahimin canına. Öldürüb batmayla nahaq qanına. Hə, çapar göndər Dağıstanın xanına. Əlaş sana qaldı Frəngin xanı. Frəngin xanı burada bu sözləri, bu yalvarışı eşidəndə yazığı gəlir hər iki cavana, bunları öldürmür. Bu dəmdə Şəmi Qaranı Nuhdan qalma bir quyu var, quyuya atdırır. İki dənə də quyunun başına adam qoyur ki, bu ölüncə burada dursunlar. Şəmi Qara yenə burada hilə işlədir. Nəhayət ki, bu quyudan çıxası olur. Burada hər iki cavan İbrahim ilə Xeyransa xanım. Həmən Süleyman xanın qızı. Bəli, burada xandan icazə istəyirlər Frəngin xanından, yollarına davam edirlər. Şəmi Qara da buradan quyudan çıxır, bir qədər pul verir quyu başında adamlara. Çıxmaqda olsun, gəlir görə bir çəmənlikdə hər iki cavan burada uzanıb dincəlirlər. Bunları hərəsinə bir ağaç yüklüyür, qaldır qoyur dəvənin belinə, götürüb aparmaqda olsun. Aparır, yol başlayırlar Misirə qədər. Deyərlər ki, Misir dəryasından keçəndə Cavidan Paşa ilə rast gəlirlər. Çıxartdı Paşaya pul versin, Cavidan dedi ki, şahın əmri var, pul götürmürük. Bəli, əzlərim, bir xeyli pul verdi, dedi, şah nə bilir zalim oğlu. Şah nə bilir ki, burada məndən pul aldın. Al bu pulu, dəryanın ortasında İbrahim at dəryaya. Belə də olur, əzlərim, aşıq dili yürək olar. O yerə o məqama çatır ki, dəryada İbrahim'i salır, itəliyi suya, salır suya. Gəmi aralaşır. İbrahim qalır burada. Xeyransa xanım gördü iş işdən keçib. Şəmi qarıya deyir ki, böyük bir imarət dikdirirsən. O qapsız, aynasız olsun. O halda sana hə deyəcəm. Nəhayət ki, imarət hazır olur. İbrahim'i də dərya vurur, çıxardır kənara. Bir taxta parçasının üstündə oturmuşdu. Bu, burada qalmaqda olsun. Şəmi Qara imarət hazır olanda Xeyransa xanımı kəndirlə çəkir, qaldırır qalanın başına və sonra deyir ki, kəndiri aşağı at, mən də qalxım. Xeyransa xanım deyir ki, elə şey yoxdur. Gedərsən İbrahimi tapıb, öldürüb qanlı köynəyini mənə gətirərsən, ondan sonra sənə hədiyəcəm. Bəli, İbrahim dəryanın kənarındaydı. Şəmi də bu tərəfdən İbrahimi axtarmaqda olsun. Aslan Şahın iki çobanı var idi. Dəli çoban, budaq çoban. Bunlar da bir dəstə heyvan itirmişdilər. Gəzə-gəzə gəldilər, İbrahimə rast oldular dəryanın qırağında.
İbrahim'i götürüp aparırlar, görürler garipdir. Ayda bir toğluya özlerine çoban götürürler. Bu taraftan da Şəmi Qara İbrahim'i aktarır öldürmek için. Qanlı köynəyini aparmalıdır. Bəli, Şəmi Qara İbrahim'i aktarmalı olsun. Çobanlar da İbrahim'i bir xeyli işlədir. Bir gün çobanlar bayram qabağı İbrahim'e dediler ki, bazara gedəcəyik. Al verir için. Sən de öz haqqından aparaq, heyvan sat, özünə əyin baş alarsan. Belə də oldu, bazara gəldilər. Şəmi Qara İbrahim'i axtara-axtara bazar ətrafında rastlaşdı bunlarla. Araldan gördü ki, iki çoban qabaqda gedir, bir dəstə heyvandır. Arxada da İbrahim'di, İbrahim'i tanıdı. O saat bildi ki, qəssabın yanına, sallağın yanına aparırlar heyvanları. Bunlardan qabaq getdi, özünü yetirdi qəssabın yanına. Bir qədər pul verdi, dedi ki, o iki çoban gəlir, bir dəstə də heyvan. Arxasında bir cavan oğlandı. Oğlanın adı İbrahim'di, onu öldürərsən, onun qanlı köynəyi mənə lazımdır. Tamah şirin şeydi, sallaq razı olur. İbrahim'i, bu çoban İbrahim'le beraber çobanlar gəlib satırlar, heyvanları satırlar. Çobanlar xahiş edir sallaqdan ki, sallaq kardeş, bu oğlan yanında dursun, biz biraz bazarıq eləyək gələk. Sallağa da bu lazım idi. Çobanlar aralaşan kimi İbrahim'i sallaqanın arkasına aparır. Baxdı gördü, bıçaqlar, baltalar elə itilənifdi ki, adamın gözüne ışık düşür. Bildi ki bunu öldürəcəklər. Öldürəcək sallaq burada. Sallaqdan yalvardı, yaxardı. Dedi ki, mən qəribəm. Mən Bilal Şahın oğluyam. Deyəndə o saat sallaq fikirləşdi ki, bizim bu Misirin şahı da şah seçiləndə o quş uçub bunun başına qonan məqamında demişdi ki, Bilal Şahın oğluyam. Fikirləşdi ki, şah bilər, sonra məni öldürər, nəslimi kəsər. İbrahim'i bıraktı. Bala, buradan sən qaç, hara qədər gedə bilirsən, get. Amma köynəyini ver mənə. Köynəyini aldı. Burada heyvan qanına bulif qoydu bura ki, Şəmi Qara gələcək. Şəmi Qara gəldi, İbrahim qaçmaqda olsun. İbrahim getdi, get, gördü ki, bir imarətdir. Xeyransa xanım İbrahim'i gördü, səslədi. İbrahim, İbrahim. İbrahim bax, gördü, bir qalanın başında. Xeyransa xanımdır. Kəndirdən tutdu, qalxdı yuxarı məsələndən halı oldu. İndi sizə deyim Şəmi Qaradan. Şəmi Qara sallağa yaxınlaşdı. Sallaq o saat qanlı köynəyi verdi. Şəmi Qara sevinə-sevinə gəldi həmən imarətə. Səsləndi, Xeyransa xanımı çağırdı. Dedi, İbrahim'in qanlı köynəyini gətirmişəm. O saat İbrahim qalanın başından səsləndi. Hə, özün öləsən. Mən İbrahim mənəm, bax, budur buradayım. Deyəndə Şəmi Qara yenə öz əməllərindən əl çəkmir. Baxdı ki, iş işdən keçib, özünü çatırdı Aslan Şahın hüzuruna. Gəldi şaha, dedi ki, şah sağ olsun, bu ölkədə bir ədalət nə vaxt bərpa olacaq? Deyəndə şah dedi ki, nə ədalət, nə filan, sən kimsən? Dedi ki, bəs belə-belə, mənim bir nökərim var, özümə Dağıstandan filan xanın qızını alıb gətirmişdim. Gözəl göçək oğlan olduğuna qolu zorlu bir adamdır. Əlimdən aldı. Deyəndə Aslan Şah əsəbləşdi. Vəzirə deyir ki, vəzir bu məsələni araşdır. Vəzir özü ilə bərabər bir neçə adam götürüb. Həmən qalaya gəldilər. İbrahim'i qaladan indirdilər. Vəzir söz verdi ki, İbrahim'in günahı olmasa, İbrahim'e heç kim toxuna bilməz. Şahın hüzuruna gətirdilər. Elə saraya daxil olar olmaz. Budaq çobandan, dəli çobanda baxdı ki, bunun çobanını iki adam da apardı saraya. Özlərini çatırdılar, özlərini saldılar saraya. Ay, mənim çobanımı hara aparırsan? Şah çobanları sakitləşdirdi. Gələn İbrahim'lə vəziri qəbul elədi. Bu tərəfdən də sizə deyim, halvaçı Musada oğlunu axtarır. Axtara-axtara, soraqlaşa, şaha şikayətə gəlmişdi bu dəmdə. Bəli, İbrahim'i danışdırdılar, aşıq dili yürək olar. Burada da bir qədər sözlər var. Yenə də körpü sallam, üzr istəyirəm ustadlardan, söz bilənlərdən. Əzlərim, Şah İsmail'i İbrahim'i danışdırası oldu. İbrahim icazə istədi şahdan. Dedi, olar mı? Bir kəlmə onu sazına deyim. Bəli, burada götürür bir dərvişi havası ilə. Görək,
Ne deyir biz de eşidenlere can sağlığı. Dil bilmez eline ey bela düştüm neyleyim öyle. Yalıma düşürdün ey bela vatanım takdım. Dil bilmez eline ey bela düştüm neyleyim. A bela dil bilmez eline ey. Bela düştüm ne aylayım aman madim. Azel günden kara gelifti baktım. Dil bilmez eline düştüm ne aylayım. Yadıma düşüftü vatanım taktım. Dil bilmez eline düştüm ne aylayım. Her taraftan İbrahim'e dikkat edirler görek. Daha ne diyecek? Götürür burada. Görek İbrahim... Ne deyir? Ey bele o zaman kim ey bele gece gümbezde kaldım ben derdin elinden zinhara geldim bu yaman aman. Neyziyat haram yemen oğul oldum. Dil bilmez eline düştüm neyleyim. Hele bilal haram yiyen aman. Geden ay leylül eylül. Son ama yaman ay yaman ay. Aman keşti günlerim keşti. Ele bilel haram yanı. Lan oğul oldum ay. Canım kurban senin kimi aslana. Ayrı kılınç dal gerdende paslana. Üç ay on gün yol gittim ben Dağıstan'a. Dil bilmez eline düştüm neyleyim. O biri bendinde göre nece deyir. Nahak yerden ben dereye atıldım. Birdenbire eşk oduna katıldım. Yüz tümene ben sallağa satıldım. Dil bilmez eline düştüm neyleyim. Üç gün tahta para üstünde kaldım. Heyva taçı ben saraldım hem soldum. Ayda bir toğluya ben çoban oldum. Dil bilmez eline düştüm neyleyim. Ahır bendini bir ruhani havasıyla görek nece deyir. Biz de tarafından koşmakta olun. Şah oyunluydukun. Ey bela biz iki kardeş herimiz götürdü boy boy. Neyin meyi bela bir kıymetli daşı böyün asılalım. Ela İbrahim küçük kardeşim. Dil bilmez eyline düştüm neyleyim. Bilal Şah oğluyduk biz iki kardeş, herimiz götürdük bir kıymetli daş. Aslan böyük, İbrahim küçük kardeş, Əcəm torpağına düştüm neyleyim. Deyəndə Bilal Şah'ın adını çəkəndə Aslan Şah başa düşdü. Aslan Şah huşunu itirir, yıxırır. Vəzir, vəkil, Loğman Şahı aiddilər. İbrahim başına gələnlərin hamısını danışdı. Və özünün butası olduğunu dedi Herat şəhərində. Aslan Şah İbrahim'e dedi, sen yorgunsan gitme. Herat'a koşun yer etti. Hürrüse Hanım'ı oradan, halvaçı Musa'nı da buradan götürdü geldiler. Bəli, burada Xeyransa Hanım'ı Aslan Şah'a,
Yunus'a hanımı İbrahim'e verirler, toy edirler, onlar hoşbakt olur, elimiz obamız firavan olsun. Dramatik bir dastan yekunlaşdı. Mən təşəkkür edirəm. Əvvəlcə böyük ustad qardaşxan Mehdiyevin qoy ruhu şad olsun ki, onun yetişdirdiyi bir belə deyək ki, şəhərd bugün ustad şəhərd bu dastanı təqdim elədi və qardaşxanın ruhunu şad elədi. Mən gördüm ki, onun ləmsini, onun boğazını dönə-dönə gerçəkləşdirə bildin. O mənada qoy ustadın ruhu şad olsun, Allah sənə də can sağlığı versin. Mən ədalətə də təşəkkür edirəm, dastan meydanına gəldi və özünü yavaş-yavaş bu meydana hazır vəziyyətə gətirdi. Ustadımız, balabançımız da yəqin ki, neçə müddətdir bu işin içərisindədir, özün ustadiyanı belə təqdimatını da burada gerçəkləşdirmiş oldu. Mən ürəkdən təşəkkür edirəm, bu mürəkkəb bir dastandır. Tale sərgüzəşt səciyyəli bir dastandı, nağıl mənşəlidir. Qardaş sədaqətini əks etdirən, görürük ki, müxtəlif məqamlar var orada, məhəbbət mövzuları da var, qardaş sədaqəti də var, tale ilə bağlı adamların başına gələn əhvalatlar var. Bu mənada mürəkkəb bir dastandı. Bununla belə bu dastanın bir çox incə nöqtələrini də aşığımız çox yerində yığcamlaşdırıb təqdim elədi. Ona görə də ürəkdən sizə təşəkkür edirik. İnşallah bu qəbildən olan dastanları gerçəkləşdirmək lazımdır. Çünki zaman göstərir ki, İbrahim səciyyədə olan dastanlar var. Xeyli, indi gənə də o dastanlara biz müraciət eləyəcəyik. Bunlar unudulmağa başlayıb. Onları yenidən dövriyyə gətirmək sizin və bizim işimiz. Ona görə də bərbaşdan hamınıza ürəkdən təşəkkür edirik. Var olasınız. Hörmətli tamaşaçılar, bugün Azərbaycan dastançılıq ənənəsinin çox dəyərli bir örnəyini dinlədiniz, eşitdiniz. Bu sıradan olan digər dastanlarımızı da eşidəcəksiniz. Mən yaxın zamanlarda gördüyüm və efirə çağırdığım, az görünən açıqların simasında bu dastanı gerçəkləşdirməkdə məqsədim oydu ki, görəsiniz ki, klasik ənənəni, klasik dastançılıq ənənəsini hələ də yaşadan aşıqlarımız var, onlara diqqət yetirməliyik. Yenidən xoş günlərdə görüşmək arzusundan. Sağ olun, Allah manında.